şey yaratabildiler. Siz yüzünü deyin. Güzel, sevgi, hepsi olanları da. Her şeylerin dilberin musikisi yeniden seslendirilsin. Ve ben davet edirim bura. Bütün uşaqları. Gelin görün. Yatmak vaxtıdır, kaca. Hamımız oynamasa, mən sizdən küsəcəm. Və indi nağıl qəhrəmanımız Maşa Ayı gəlməyəcək. Hə, kızım, gəlsin Ayı. Gəlsin, gəlsin. Hə, maşallah sevirsiniz. Yaxşı, ürəyimiz istəyən kimi oynayırıq, ha? Xahiş edirəm, böyük.